Akşamınız bugünkü tədbirimizə xoş gəlmisiniz. Bugün biz tarixə qızıl hərflərlə yazılmış, Azərbaycan xalqının nüfuz və gururuna çevrilmiş tarixi qələbəmizi qeyd etməyə yığılmışıq. Qələbə sevincini bizə yaşadan, aslan kimi döyüşərək şəhid olan, qanından keçən şəhidlərimizin ruhunu bir dəqiqə üstün olaraq yad edəyim. Şuşanın dağları başı dumanlı, kırmızı kaftanı. Bu qələbənin tarixi haqqında danışmaq üçün sözü sənətkarlıq evinin mütəxəssisi Abbaszadə Aziz xanım. Çox da dumanlı. Ay qız bu nə dəhşət. Azərbaycan Respublikasının prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev rəhbərliyi altında Azərbaycan ordusu Ermənistanın ardıcıl təxribatlarının və yeni işğal formalarının qarşısını almaq, işğal altında olan torpaqlarımızı azad etmək məqsədi ilə 2022 il sentyabrın 27-sindən etibarən başladığı zəfər yürüşündə inanılmaz uğurlar əldə etmiş. Azərbaycan ordusu tərəfindən Cəbrayıl, Füzuli, Zəngilan, Qubadlı şəhərləri, Zəngilan rayonunun Mincivan, Ağbən, Barpaz qəsəbələri, Qocabət rayonunun Qabruz qəsəbəsini və bir çox kəndləri, Tərtər rayonunun Qubovsan kəndi, Qocalı və Rəsul rayonlarının bir neçə kəndləri daxil olmaqla ümumilikdə 300-dən çox yaşayış məntəqəsi, o cümlədən Ağdərə, Qrozda və Zəngilan istiqamətlərində ümumi strateji yüksəkliklər işğaldan azad edilmişdir. Noyabrın 8-də 28 illik təsirətdən sonra Azərbaycan xalqı üçün böyük əhəmiyyət kəsb edən və rəmzi məna daşıyan Şuşa şəhəri işğaldan azad edilmişdir. Əziz Şuşa, sən azadsan, torpağında yağı gəzmir. Dağlarının zirvəsində o qara buluqlar əsmir. Səni azad etmək üçün bil ki, dastan yazılıbdır. Əl uzadan düşmənlərin məzarları qazılıbdır. Bundan sonra xarı bülbül qorxa-qorxa açmayacaq. Qədim Şuşa qalasına düşmən ayaq basmayacaq. Əlbəttə ki, gözəl Şuşa Qarabağın incisidir, mədəniyyət sahəsində dünyanın birincisidir. Qarabağın sacı olan Şuşa şəhərinin azad edilməsi dünya hərb tarixinə düşəcək unikal hərbi əməliyyatlardan olsun. Azərbaycanın hərbi sahədə qazandığı qələbələr, xüsusilə Şuşanın düşmən işğalından qaytarılması müharibənin taleyində həll edici rol oynamışdır. Şanlı Şuşa, zəfərimin haqq səsi! Aşimana bülənd olub şöyləsi, fərəhimiz zaman-zaman böləsi, Şuşa ili 44 günlük sorağı. İlim Şuşa, dilim Şuşa fəxalət, şəhidlərin nəğməsində nəqarət, qazilərin qayəsində şərafət, Şuşa ili qeyrət rəmzim bayrağım, o zillərin nisli gözü nəm çəkdi, Qarabağın sinəsinə qəm əkdi, Dilaskarla üzüm ağdı baş dikdi, Şəhli nur çöhrəli torpağı. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin 2020-ci il 3 dekabr tarixli sərəncamı ilə xalqımızın birliyinin və milli qürurumuzun təntənəsinə çevrilən dövlətimizin nüfuzu və gələcək inkişafı baxımından Azərbaycan Respublikasında zəfər günü kimi təntənəli şəkildə qeyd edilməsi qərara alınmışdır.